Yes. Din en güzel fəsillərindən biridir. Təəssüf ki, bu gözəllik çox davam etmir. Qırmızı, sarı, narıncı yarpaqlar tökülür. Otlar saralır, güllər solur. Havalar günü gündən yağışlı, tutqun və soyuq olmağa başlayır. Payız duyğuların dilə gəldiyi, sevgilərin etiraf edildiyi fəsildir. Ömrümüzün daha bir payızında vətənimizin də torpağı yavaş-yavaş sarı, qızılı xalıya bürünür. Gah yağan yağışlar yuyacaq bu xalı. Birinci dekorumuz həsir ipdən boşqab aldığı düzəldirik. Bizə lazım olacaq həsir ip və silikon kley. İpim az olduğu üçün tam da istədiyim ölçüdə olmadı. Ancaq olsun, çox gözəl alındı. İkinci dekorumuz şamdan olacaqdır. Bizə lazım olacaq ləvazimatlar boş bir banka, milçə və istədiyimiz rəngdə bir toxunma ip. Milçəni və ipi götürürük, videoda göstərdiyi şəkildə toxuyuruq və bankanı keçiririk onun içərisinə. Sonra isə şamı götürüb bankanın içərisinə qoyuruq və yandırırıq. İnanın ki, çox gözəl dekorativ bir şamdan alınacaqdır. Üçüncü dekorumuz isə payız atributlarından olan balqabaqdır. Bizə lazım olacaq ləvazimatlar. Toxumaq üçün sap, milçə, sintifon, silikon kley
ve çağız. Da gösterdiği şekilde toxuyuruq. İçərisini sintofonla doldurup bağlayırıq ve sapla ona daha da balqabaq forması veririk. Çörək üçün istifadə olunan kağız lazımı qədər kəsib bükürük və silikon kley ilə kleyləyirik. Balqabağımız hazırdır. This could be good for me. Lately I was feeling like I need a purpose. But when you talk to me, give me the impression that I won't scratch your surface. Days, searching for your praise.